Azərbaycan ərazisində tətbiq olunan xüsusi karantin rejiminin mərhələli yumuşalma planına uyğun olaraq Bakı metropoliteninin fəaliyyətinin 9 may 2020-ci il saat 6:00-dan etibarən bərpa edilməsinə dair qərar verilib. Bununla bağlı Nazirlər Kabineti yanında operativ qərargah məlumat yayıb. Bildirilib ki, Bakı metropoliteni pandemiya dövründə fəaliyyətini operativ qərargahın tələb və qaydalarına, o cümlədən ictimai nəqliyyatda koronavirus infeksiyasının profilaktikasına dair metodiki göstərişə uyğun olaraq həyata keçirilməlidir. Bu deməkdir ki, metrodan istifadə edəcək şəxslər mütləq yaşayış yerini SMS ilə icazə gov.az portalında qeydiyyatdan keçməklə xidməti vəsiqə və ya iş yeri barədə arayışla tərk edən sərnişinlər olacaq. Sərnişinlərin metro stansiyası ərazisində eləcə də qatarlarda qoruyucu maskalardan istifadəsi və sosial məsafəni gözləməsi mütləqdir. Bunun üçün Bakı metropoliteni stansiyalarında fəaliyyət göstərən apteklərdə tibbi maska satış üçün tam şərait yaradılacaq. Hər kəs metroya daxil olarkən maska taxmalıdır. Metroların girişində hərarəti ölçən cihazlar da fəaliyyət göstərəcək.